Rüstem Rabbaku'nun daha bir heftesi. Çönelen bir kişiler var ki, darvazanın ağzında öskürdüler. Evde arvatta gelinle bir kişi geldi eve. Ay indi öskürmeye pişmansın. Öskürler gibi sana kapı açmıyorlar. Hastasen de gelme ha eve. Fergli mekan, fergli humor. Ben gedəcəyimiz ölkənin seçimini yoldaşıma həvalə etdim. Yoldaşım Ukraynanı seçdi. Elə bir adamı gətirirsən şəhərin ən bomba çağırpanısına, deyirsən ət yemək olmaz. Bizimlə çox maraqlı olacaq. Ölkənin 10 stomatoloqundan 9-u tövsiyə edir. Kimdir bu 10-cu bəyənməyən adam? Sentyabrın 19-u, saat 23-də, Xəzərdə.